Hər birinizi salamlayıram əzizlərim. Sizin üçün də çox önəmli ola biləcək vacib bir informasiya ilə sizinlə bölüşmək istəyirəm. Bilirsiniz ki, mən istirahət eləməyi çox sevirəm. Həm də işimlə əlaqədar ingilis dili bilikləri mənim üçün çox önəmlidir. Amma bir problem var ki, mən vaxt azlığı problemi yaşayıram. Demək olar ki, heç vaxtım yoxdur. Çəkilişlərlə bağlı bütün günü qaça-qaçdayam. Ona görə də mən bir araşdırma elədim. Ki, qısa müddətdə mən ingilis dilini necə öyrənə bilərəm və internetdə Emin Qulunun 20 günə ingiliscə kitabı ilə tanış oldum. Bu kitabı əldə elədim, belə deyək də, oxudum, buradakı bir disk var, onu dinlədim və qərara gəldim ki, Emin Qulu bəy ilə şəxsən görüşüm, görün bu mümkündürmü? Hə, Emin bəy? Siz iddia edirsiniz ki, sizin şəxsi icad elədiyiniz metodla 20 günə insan beyni ingilis dilini qəbul edə bilər. Bu qeyri-xətti metoddur, yəni digər metodlardan fərqi bunun xətti olması deyil, yəni qeyri-xətti olması da dilin topografik formalasıdır. Bu da mənim praktik universal qrammatikanın üzərində qurulub. Yəni siz demək istəyirsiniz ki, bu sizin şəxsi metodunuzdur ki, həqiqətən də effekti var. Amma mən sizə bir sirrimi deyim. Mən bir iki nəfəri tanıyıram ki, həqiqətən də Emin bəyin kitabından yararlanıblar və hal-hazırda ingilis dilində çox səlis formada danışırlar. Və ondan sonra, mən insanları tanıdıqdan sonra dedim, yox, mən də Emin bəylə görüşəcəm, ondan söz alacam ki, o da mənə 20 günə ingilis dilini öyrədəcək, hə, Emin bəy? Mən Zalina xanımı 20 günə ingiliscə danışıram. Sizin qarşınızda dedim. Sərbəst şəkildə mən də artıq öz fikirlərimi çatdıra biləcəm. Ən azından bu bir də ki, dili ümumiyyətlə struktur olaraq dərk edəcəksiniz. Ən önəmlisi odur. Mənim hər hansı bir dil kitabımı öyrənən insan, məsələn, hər hansı bir dili bir kitabımı öyrənən insan, ondan sonra bütün dillərin strukturunu anlamağa başlayır. Çünki mən bütün dillərin hamısını vahid struktura salmışam. Sizin haqqınızda qısa bir araşdırma elədim və öyrəndim ki, siz həmçinin rejissorsuz. Mən də aktrisəm də bilirsiniz. Yəni, gələcəkdə iş bildiyimiz ola bilər. Həm də musiqiçisiz. Musiqiçiyəm, bəli. Bəstəkarsız, rəssamsız, vokalistsiz. Var. Oxatan deyilsiniz. Oxatanam. Oxatanlar yaradıcı insanlar olur və hər tərəfli olur. Əzizlərim, indi sual verəcəksiniz ki, kitabı biz necə əldə edə bilərik? Kitabı çox sadə bir formada, heç bir mağazaya getmədən aşağıda qoyduğumuz bu nömrələrə zəng etməklə əldə edə bilərsiniz ki, kitab sizin düz qapınızın ağzına gələcək, çatdırılma da pulsuzdur. İndiki bir zamandan da mükəmməl şəkildə istifadə edirsiniz, yararlanırsınız və ingilis dilini sərbəst şəkildə öyrənirsiniz. Emin bəy də söz verir ki, kitabdan yararlansanız, mütləq ki, nəticəni görəcəksiniz. Və böyük bir həyəcanla ilk dərsimizə mən deyirəm ki, başlayaq. Başlayaq, xeyirli uğurlu olsun.